İrandan Azərbaycana 10 milyon manatlıq narkotik vasitə keçirmək istəyən şəxslər saxlanıldı. Daxili İşlər Nazirliyi Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsi əməkdaşları tərəfindən qaçaq malçılıq yolu ilə yüksək təsir edici xasiyyəyə malik narkotik vasitələrin və psixotrop maddələrin ölkəyə keçirilməsinin qarşısı alındı. Baş İdarə əməkdaşlarının əldə etdikləri məlumat əsasında İmişli rayonu Bəhramtəpə Biləsuvar magistral yolunda həyata keçirdikləri əməliyyat zamanı Şəmkir rayon sakini əvvəllər məhkum olunmuş Enibar İsmail və İran İslam Respublikasının vətəndaşı Əli Şəhriyari saxlanılıblar. Baxış zamanı onların üzərində olan bağlamadan 94 kilogram 673 gram heroin, 646,401 gram tiryək, 950 gram həşiş qətranı, 10 kilogram 100 gram qurudulmuş marihuana və 7 kilogram 153 gram psixotrop maddə olan metamfetamin aşkar olunaraq götürülüb. Bundan başqa İran vətəndaşından bir ədəd üzərində Sur 2608 yazılan tapanca və ona aid olan sandıqça, 10 ədəd patron və bir ədəd uzaq görmə cihazı aşkar olunaraq götürülüb. Araşdırma zamanı müəyyən olunub ki, bu şəxslər şəxsiyyəti istintaqa məlum olmayan İran vətəndaşının tapşırığı ilə külli miqdarda narkotik vasitəni Araz çayı üzərindən qaçaq malçılıq yolu ilə Azərbaycana keçiriblər. Əli Şəhriyari və Enibar İsmailov İran vətəndaşının İmişli rayonunda qeyd etdiyi yerdə narkotik vasitələri gizlədəndən sonra isə geri qayıtmalı imişlər. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Əli Şəhriyari və Enibar İsmailov tutularaq istintaqa cəlb olunublar. Cinayət işi üzrə zəruri istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir. Xaçmaz sakini qaynını güllələdi. Xaçmaz rayonunun Axtala kənd ərazisində kənd sakini Quliyevin münaqişə zəminində həmkəndlisi olan qaynı Allahverdiyi və tüfəngdən atəş açıb Bud nahiyəsinə xəsarət yetirməsi barədə rayon polis şöbəsinə məlumat daxil olub. Polis əməkdaşları tərəfindən hadisə yerinə baxış zamanı toz 16 markalı tüfəng aşkar edilərək götürülüb. Quliyev saxlanılıb, onun sərxoş halda olması müəyyən edilib. Araşdırma aparılır.